Söz beləmir. Sən sonra soruşarsan yəni, inşallah. Tövbələnərlər, qaytnırlar ki, onun da mənim günahlarım çoxdur. Allah mənə bağışlasın. Yəni bulara yəni. nə nasiət edirsən? Buna nə deyirlər ərəb dilində? El-Qunut. Qunut prinsipi nədir? Həm beləsiz. Əbici də tuturam. Yox, qardaş. Nə işə düşmüşüm. Qunuot. Bu qono ümütsüzlüyüdür. Allahın rəhmetindən ümütsüz qalmaq. Mən getdim, mən qurtardım. Mən Allah məni day bağışlamayacaq. Buna deyirlər qonuld. Min rəhmetillah. Hə? Ümütsüz qalmaq. Baxın qardaşlar, ən böyük günahlardan biri də budur. Vallahi ha sən deyirsən ki indi bax indi qardaş deyir cahillər var belə deyirlər. Bunu demək bu ümüdsüz qalmaq özü böyük günahdır. İmam İbn Qayyim Rəhiməhullah Madari'us Salikin kitabında deyir ki, böyük günahları sayır kəbəirləri. Kəbəir var axı. Hə? Sayır-sayır onlardan biri də deyir ki, "Əl-qunutu" Allahın rəhmatindən ümüdsüz qalmaq. Hə? Xatırladılar Allahın minnətini. Hə. Yəni böyük günahları sırasını sayanda qunutu salır ora. Allahın rəhmətindən qunud. Ümidsiz qalmaq. İmam Bağavi Rəhiməhullah təfsirində deyir ki, "Əl-qunutu min rəhmatillah kebiratun." Böyük günahlardan biridir deyir. Böyük günahdır. Allah Subhanəhu və təala öz kitabında, mübarək kitabında onun rəhmətindən, məğfirətindən, əfindən ümidsiz qalmağı qadağan edib, nəhy edib. Nə deyib? "Və la tayəsu" min ruhu llah <illə> Allahın rəhmatindən ümütsüz qalmayın ümidinizi kəsməyin qadağan edir yoxsa yox Allah Cəllaluhu qadağan edirsə nə baş verir haramdır böyük günahdır nəhy edibsə böyük günah düzdür ona görə dəlil olaraq bunu deyiblər həmçinin nusus dəlalət edir ki qardaş dediyi Allahın rəhmatindən kəfirlər ümütsüz qalırlar. Yəni kafirlər ümütsüz qalar, möminlər yox. İnnahu la yeyasu min ruhillahi illa alqaumul kafirun. Allahın rəhmetindən yalnız kafir qövmlər ümütsüz qalar. Onları deyib xəsarətli olanlar kafirlər. Şeyxülislam İbn Teym ərhəməhullah o Zumar surəsindən necə keçir məşhur ayədə. Qul ya ibadillazina asrafu ala ailanfusihim la taqnatu ha hə, min rahmatillah Allahın rəhmetindən la taqnatu min rahmatillah Allahu taala deyir Allahın rəhmetindən ümidsiz olmayın Şeyx Lusam ibn Taym ərhəməhullah fətavasında deyir ki fihi nəhyun min el qunut Bu ayədə deyir Allahın rəhmetindən ümidsiz qalmağa nəhy gəlib nəy qadağan gəl düzdür xeyr indi fikir ver. Şeyx Lusam rahimehullah deyir ki, "Və la yəhilu li ahadin, və la yəhilu li ahadin." Heç bir kəsə halal deyil. Halal deyil. Yəni haramdır. Heç bir kəsə halal deyil ki, Allahın rəhmətindən ümidsiz qalsın. "Wa in abumat wa kəsurat zunubuhu." Günahları çox və böyük olsa da. Bəzən deyirlər axı böyükdür. Rəşad qardaş, məndə böyükdür. Biz deyirik ki, fərqi yoxdur. Biri deyir, ki, Rəşad qardaş, məndə çoxdur bizdə fərq yoxdur. Yəni çox olsa da, böyük olsa da, Allahın rəhmətindən ümütsüz qalmaq heç bir kəsə halal deyil. Bir də soruşa bilər ki, Rəşad qardaş. Ümütsüz qalmaq necə olur? Şeyxülislam İbn Teymə rahiməhullah fətavasında bu barədə danışarkən deyir ki, ümütsüz qalmaq, Allahın rəhmətindən ümütsüz qalmaq tanışlığı ayələ qadağan edir. Hə, Əbdüləziz, ümütsüz qalmaq olur 2 cür. 2 forması var, 3-cü yoxdur. 1 dirsən ki Allah məni bağışlamayacaq. Bax, bax budur. Bunu qadağan edir Allah. İnsan özü barəsində belə fikirləşsin. Fuad Aylanoldaxı, Allah məni bağışlamayacaq. Bu birinci formasıdır. Bura hansı hədisi gətirə bilərsiz? 3 nəfər ortaq bilir ki, bəhsə. Abid rahibin yanına gəlməyib, adam öldürə dir Allah Taala səni bağışlamayacaq. Sondax, Onu ümidsiz saxlır yoxsa yox. Hə? Onu da öldürür. Onu da öldürür. Hı. Dizləxi. Yüzüldürür. Subhanallah. Bax bu Allah məni bağışlamayacaq. Yəni o ümid eləmir. Yəni Allahın o deyir ki, sənə ümid yoxdur artıq. Bax budur yəni. Bir insan desə ki, Allah məni bağışlamayacaq. Bu etiqadlı olsa, məni bağışlamayacaq. Biz deyirik ki, bu ayələr var axı. Va Wala te'əs min ruhillah var axı ayələr. <coughs> ولا تقنط من رحمه الله ولا تبطئ اخ. İkincisi deyir Şeyhül İslam bintem rahimehullah. Bilir Allah bağışlayacaq. Tövbe eləsə. Lakin buna deyirlər ki, müsəmməliyyətlə qulaş. Sən tövbə etsən, tövbə dönlər bağışlayır Allah Quranda ayə var. Amma tövbə tövbə qəlis şeydir. Şərtləri var. Rukunları var. Sən də alınmayacaq və nəticədə getmir tövbəyə. Ümüdsüz qalıb getmir. Ümüdsüz qalmağa bax bu da aiddir. Bu da Allahdan ümidini kəsən insandır. Turo fərq ayıdın oldu axı? Yox, aydın olmadı. Abdüləziz. Bax, adam var, dilmə bağışlamayacaq Allah. Bu aydındır, bu birinci idi. Hə Fuad, ikinci deyirdi ki, e? mən bilirəm, mən tövbə eləsəm, məni bağışlayacaq Allah. Amma mən tövbəyə gedə bilmərəm. Qəlizdir biraz məylişərlər tanışıblar ki mən elə bilmərəm onu və getmir tövbəyə. Nəticədə günahın üzərində qalır yoxsa yox. Bax bu ümüdsüzdür axı. Şeyxulisam ibn İmteyimə an. rahimillahi e, bu da aiddir ora deyir. Ümüdsüz qalmağa. Ona görə İmam Qurtubi rahimahullah wala taqnatu min rahmatillah ayəsi təfsirində deyir ki, ümüdsüz qalmaq fihi təqzib el-Qur'an. Quranda deyir, bu deyir, Qur'anı təqzib etməyə aparır. Sizə hansısa yəni. Yəni bu peyğəmbər o oğlanı nəşətdir. Şey yo yo yo. Yox. Çayxana çayfelərimiz yo, bu üzər. Ha, xeyr. Yox. Bu yox. Yox. Bu aydındır. Bu şey, bu equnut. Equnut ki yoxdur, ümütsüz. Allahın ayəsini təkzib etməyə aparır. Hansı ayəsini? Hansı ayə, hansı üminvaldo e, və rəhmətim və rəhmətim vəsiət bütün şey mənim rəhmətim hər bir şeyi əhatə edib ümüdsüz qalan bu ayə yerinə yetirir yoxsa təksib sayır təksib edir təksib edir yox axı təksib etmir yəni sən necə ümüdsüz qalırsan bizim müəllimizdə bu ayə var bu ayə olduğu halda necə sən deyəcəksən ki yəni ümid yoxdur Allahın rəhməti hər şey hər şeyi üstəlib hər şeyi əhatə edib səndirsən ki məyər yoxdur səbir eləyirsən axı Həm də Rəhmet, Ər-Rəhim və Ər-Rəhman Allahın adına zidd gəlməyən bir şey deyilir. Ə, budur. Bu deməkdir, Əhsən ə, qardaşım, budur bu ayə. Rəhman və Rəhim olan Allah, onun sifətlərindən, Allahın sifətlərindən rəhəm etməyidir. Düzdür axı? Və o rəhməti bütün hər şey əhatə edir. İmam Qurtubi Rəhiməhu Allah deyir ki, təfsirdə "Fiihi takdibəl Qur'an iz yəqulu Allahu tabaaraka və təala və rəhmatuhu wasiət kullə şey" təfsirində deyir. Ona görə bu təhlükədir. Ən qorxulu insan bax şeytan o yadda saxlayım məndən tural. Şeytan insana verdiyi ən böyük təhlükə bax bura parmasıdır. Bu məqama çatdırmasıdır. Qorxudur onu. Ki səndə qutarı var artıq. Ona görə biz deyirik ki daima deyirik ki insan nə qədər ki bu dünyada yaşayır elə bir hal, vəziyyət depressiya deyirlər də bunu dayanacaq yəni. yani. Dayanacaq da dayanacağa gələ bilməz ki əlini üstün yox çıxış yolu olmasın. Şəriətdə belə şey yoxdur. Biz deyirik ki insan tövbə etmə ilə tövbə etmə ilə qayda bilir əvvəlki vəziyyətindən. Hətta Şeyx Luisam ibn Taym ərhəməhullah bu İmam ibn Qaymədə səhilikdə bəhs edir bu mövzunu. Deyir ki, tövbədən sonra əvvəlki vəziyyətindən daha üstün vəziyyətə çata bilər. Biri var əvvəlki vəziyyətin qayda bilirsə, məsəl üçün, qayıtdın. Bir də var ki, daha yaxşı oldun. Sən demək daha yaxşı olmaq üçün günah çıxmalıymırs səndən. Başa düşdün, Əhməd? daha yaxşı olmaq üçün günah çıxam, çıxmalı çıxmalı imiş səndən. Ona görə e, bəzi əsərlərdə gəlib ki adam övladı günah edir. Günah edir, tövbə edir, günah. Sonra elə bir günahdan sonra elə bir tövbə edir ki, İblis ağlayır. E, niyə ağlayır? Ə e, keşki bunu bu günaha sövq etməzdim, salmazdım. Gör necə tövbə edir. Tövbənin əsəri var, tövbənin izi var, tövbənin gücü var. Tövbə var, sən tövbəni eləyirsən, bütün günahlara keç fər olur. Tövbə var, tövbənin gücü çaxtmır, müəyyən günahı silir. Tövbə var, qaytarır əvvəlki vəziyyətə eynən. Tövbə var, daha üstün vəziyyətə qaytarır. Daha üstün vəziyyətə qaytarandan sonra iblis təbii ki ona zərbədir. Ona görə iblis e, tövbə mövzusunda iblis adam övladı ilə tövbə mövzusunda İmam Əbidin qeyd edir ki, Mədəriz deyir bunu. İt. Çöpəy. Sümü atıb tutduğu kimi sümü ilə necə oynayır? İt. Adam övladına belə oynayır deyir. Nə mənada? Oyun necə ola bilər ki, oyun olsun? Məsələn, oyunlarından biri orada formalarını deyir. Yəni bir neçə surəti deyir, seyrəni. Bax bu formalar. Birinə deyir ki, birində formasının biri budur ki, indi yadında qalan budur tövbe eləyirsən, günah eləyirsən, tövbə eləyirsən. Günah eləyəndən sonra tövbə eləyirsən, düzdür? Sonra yenə günah eləyirsən. Belə olur da, sonra tövbə eləyirsən. Lakin o günahla tövbənin arasında müddət var, ə. Bu insandan-insana fərqlənir. Adam var, məsələn, tövbəsinə 1 1 gün tap gətirə bilər, adam var 1 ay tap gətirir. Adam var 3 gün, fərqlidir, yəni. Dözə bilmir, qaydır yenə o günaha. Adam o birin. Adam var. Belə fərqli, düzdür? Şeytan bu mövzuda, bu mövzuda gəlir necə oynayır. Gəlir, məsələn, vaxt, bir az uzun olan da vaxt, 1 ildir. Sən ilə Ramazan da eləmişdin bu günah. Ramazandan qabaq məsələn 1 ildir mən tövbə eləmişəm sadiqəm. Şeytan oyun oynayır ax səndə. Gəlir necə oynayır? Gəlir deyir ki, məsələn, belə deyə də hətta başa düşəsən. Sən də alınar, sənə halaldır. Bacarırsan. Gücün çatır. Sadiq qalmaq töbəyə alınır səndə. Problem yoxdur, gördün də üzün. Bir il çəkdi. Ya yəni, sən elə bilərsən bunu. Qayıd. Qayıt nəyə? Buna həqiqət. Nəyə nə ümid verir? Əgə, pazarırsan sən. Səndə alınacaq tövbə etmək. Qayıd, onu görmürsən bir il özdün. Bundan artıq da onlar hələ. Çöldəməli sən dalınacaq. Qay. Şeytanın da hədəfi nədir? Sən qaydasan, o o ikinci hissəsi, üçüncü hissəsi, o tərəflər lazım deyil, yəni. Fakt odur ki, sən günaha qayıtdın. Günaha qayıdandan sonra da əcəl məlum deyil. Bilmirsən sənin ömrün axırı hardadır. O günahdan sonra tövbə etməyə vaxtın çatacaq, çatmayacaq, düzdür? Bilmirsən bunu. Bilmədiyin üçün şeytana bəs eləyir, yoxsa yox. Bəs eləyir zəfər qazanmaq üçün də istədiyini alsın. Bəs eləyib, qardaşsan töbəl töbəni pozdun. Töbəni pozandan sonra nə baş verir? İstəyini aldı vəssala. Və, və bu bir formada oynayır. Məsələn, gəlir. İndi orada formalar çoxdur da. Formalar çoxdur axı. Orda bir neçə forma var, yəni mən bu barədə tanışmışam dərslərimizdə. Yəni el-muhim o, muhim, el-muhim. Yəni ə had əsas odur ki, yəni sən biləsən ki, Allahın rəhməti genişdir, tövbələri qəbul edəndir. Buna mas açıq-aydın qətiyyətlə dəlalət edir, qətiyyətlə. Gafirin zənb və qabilət-təub. Allah subhanahu və təala tövbələri qəbul edəndir, günahları bağışlayandır. Adlarından Allahın Gafur və Gəffar və Rəhman, Rəhim Allahın adlarıdır. Allah subhanahu subhanahu və təala vəd verib ki, tövbə edənlərin tövbəsini qəbul edir və günah ə istighfar diləyənlərin günahlarını bağışlayır.